Dövlət tərəfindən dəstək göstəriləcək 4 sahə və 20 istiqamət artıq bəllidir. Bunu Xəzər Xəbərə müsahibəsində İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı deyib. Onun sözlərinə görə müxtəlif sahələr əhatə edən 9 proqram işlənib hazırlanıb. Bunlardan ən önəmlisi 44 min sahibkar və 308 min muzlu işçiyə dəstəyin verilməsini nəzərdə tutur. Başqa bir proqram isə 290 min mikro sahibkara dəstəyin verilməsinə ehtiva edir. Bu sahibkarlara vergi güzəştləri tətbiq olunacaq. Dəstək proqramları icra edilərkən mövcud vəziyyətdən ən çox əhəmiyyətli dərəcədə və az zərər çəkən kateqoriyalar üzrə addımlar atılacaq. Vüsal Qasımlının sözlərinə görə dəstək proqramı üçün ayrılan ümumi vəsaitin həcmi də 2 dəfədən çox artırılıb. Qlobal şokların və pandemiyanın Azərbaycan iqtisadiyyatına təsirini azaltmaq üçün Cənab Prezident tərəfindən 2,5 milyard manat həcmində dəstək proqramı həyata keçiriləcək və qeyd etmək istəyirəm ki, 2,5 milyard manat dəstək proqramı bizim ümumi daxili məhsulun 3,1%-ni təşkil edir, hansı ki, Qırğızıstanda bu göstərici 1,5%, Özbəkistanda 1,5%, Rusiyada 1%-dən aşağı, Gürcüstanda və Türkiyədə isə 2% təşkil edir. Yəni, Azərbaycanda həyata keçirilən dəstək proqramı kifayət qədər geniş miqyaslıdır. Vüsal Qasımlı bundan sonra veriləcək kreditlərə də böyük həcmdə dövlət dəstəyi göstəriləcəyini bildirib. Belə ki, əgər vətəndaşlar 15%-lə kredit alırsa, onun 10%-ni dövlət ödəyəcək. Bundan başqa, sahibkarların aldığı kreditlərin də yarısını dövlət öz hesabına təmin edəcək. Sahibkarlığın inkişafına yardım fondu bu dəstəyi həyata keçirəcəkdir və bu dəstəyin həyata keçirilməsi sahibkarların yeni şeylərini yaratması və iqtisadiyyatın genişlənməsi üçün fəaliyyətinin dəstəklənməsidir və əgər kreditlərin faiz dərəcəsi 15%-i aşmırsa, onda onun yarısını, başqa sözlə 7,5%-ni sahibkarlığın inkişafına yardım fondu dəstək kimi təqdim edəcəkdir. Hazırda kredit olan vətəndaşlar və sahibkarlarla bağlı da güzəştlər nəzərdə tutulub. Bu ödəmə müddətinin uzadılması, eləcə də borç faizlərinin hesablanmaması və ödəniş olmasa gecikdirilmə kimi qəbul edilməməsi formasında özünü göstərə bilər. Ancaq bu güzəştlərin edilməsi üçün müəyyən məqamlar nəzərə alınacaq. Mövcud kreditlər, hansı ki, istər sahibkarlar, istərsə də ki, ev təsərrüfatları tərəfindən götürülüb, amma ödənişində çətinlik var, həmin kreditlərə dəstək veriləcək. Bu şərtlə ki, krediti götürən sahibkar və yaxud da ki, ev təsərrüfatı korona böhrana qədər həmin kreditin ödənilməsini müntəzəm, regulyar şəkildə həyata keçirdirdi. Onun kredit tarixçəsi daha yaxşıdır. Bundan başqa kommunal xidmətlərin ödənişi ilə bağlı da bir sıra güzəştlər tətbiq olunacaq. Bu məsələdə limitlərin tamamilə aradan qaldırılması artıq təkliflərdə öz əksini tapıb. Ən önəmli məsələlərdən biri isə heç bir yerdə rəsmi iş yeri olmayan şəxslərə dəstəyin göstərilməsidir. Bu şəxslər dövlət tərəfindən ünvanlı sosial yardım, özünə məşğulluq proqramı, eləcə də ictimai işlərə cəlb olunmaqla lazımi dəstəyi ala biləcəklər. Hazır olan təkliflər Nazirlər Kabineti tərəfindən təsdiq olunandan sonra onların icra mexanizmində açıqlanacaq.